Mənim dəftərimdir. Bunu mən özüm düzəltmişəm elə. Qızıma don belə, sumka və şarlar. Başına da bancıq düzəltmişəm. Balerinalar rəngləmişəm və buranın kitablarımı nələrsə yazmışam. Bura Allah haqqında yazmışam. Mənim adım Mədinə. Mən namaz qılıram və Quran oxuyuram. Allahı çox sevirəm. Və Allah da məni sevir. Mən çalışıram ki, şeytanlara qoşulmayım. Özümü mömin kimi aparam. Çünki mən bilirəm ki, özümü yaxşı aparsam, cənnətə düşərəm. Burada başqa. Angelina. Mənim bir dostum var. Onun adı Angelinadır. O həmişə mənim yanımda olur. Hara gedirəm, dalımca gəlir. O da mənim kimi namaz qılır. Amma o rus da afərin ona. Burada Nigarana haqqında yazmışam. Ümid yerində bizdə gözəl bir müdriyyət var. Onun adı Nigar Ana, biz ona deyirik. O çox gözəl insandır. Allah ondan razı olsun. Çox səbirli, yumuşaq adamdır. Allaha da inanır. Maşallah. Allah onu cənnət əhəl etsin. Amin. Burada Samirə mənə yazmışam. Mənim gözəl müəlliməm var. Onun adı Samirədir. O musiqi və Quran müəlliməsidir. Mən onu çox istəyirəm və o da məni istəyir. Məni 7 aydır ki, öz yanında saxlayır. Mənə hər şey öyrədir. O həm ana kimi, həm də müəllim kimidir. Allah ondan razı olsun. Bu qədər yazmışam, 4 dənə. Eyvəm.